Əminəm ki, bu rəfəçi görüşümüz Xəzərdə əməkdaşlığın səmərəliliyinin artırılmasına töhfə verəcək. Dənizyanı dövlət başçılarının region ölkələrinin keçmiş samitlərində qəbul edilmiş qərarların icrası ilə bağlı hər tərəfli fikir mübadiləsi aparmağa imkan verəcək və Xəzər mövzusu çərçivəsində bütün açıq məsələlər üzrə tərəflərin mövqelərini yaxınlaşdıracaq. Görüşümüz regionda və dünyada yüksək çaxmaşmaların baş verdiyi bir şəraitə keçir və bu bizdən dövlətlərimizin Xəzərdəki fəaliyyətinin Xəzər hüququ statusu haqqında konvensiya də öz əksinə tapış prinsiplərinə ciddi riayət olunmasına lazımi diqqət yetirməyi tələb edir. Xəzər dənizi məsələn suverenliyə, ərazi bütövlüyünə hörmət, güc tətbiq etməmək və ya Xəzər dənizindən yalnız dinc məqsədlər üçün istifadə etmək, hətta belə qarşılıqlı təhlükəsizlik və hamının maraqlarını nəzərə alaraq hərbi fəaliyyət göstərmək vacibdir. Bu, heç şübhəsiz ki, Xəzər regionunun çiçəklənməsinin açarıdır və eyni zamanda Xəzərin sülh, dostluq, əməkdaşlıq və mərhəban qonşuluq zonası kimi qorunub saxlanmasına xidmət edəcəkdir. для взаимодействия при Каспийских государствах.